gelinen noktada özellikle AKP... Şöbənin sədri Tezcan Qarakuşcandan Türkiye iktidarına çağırış ederek, eğer karşılıklı olarak Amerika'ya qadağa tətbiq edeceksinizsə, o zaman Atatürk Orman Çiftliyində inşa edilen səfirlik binasının sənədlərini ləğv edin, inşaatı dayandırın deyib. Onun bu təklifi hakim dairələr tərəfindən razılıqla qarşılanıb. Qeyd edək ki, həmin ərazi 2014-cü ildə TOKİ tərəfindən Amerika tərəfinə 88 milyon dollara satılıb. Bu arada Amerikanın ticaret nümayəndəsi Jeffrey Gerish bildirib ki, Amerika hükümeti Türkiye'nin idxal üçün imtiyaz programında iştirakına yeniden bakır. Bu barədə Amerikanın ticaret nümayəndəliyinin saytında dərc olunmuş press release'de bildirilir. Trump administrasiyası Türkiye'nin GSF'ye daxil olmaq meyarlarına riayet etməsindən narahatdır. Biz ümid edirik ki, Türkiye onun Amerikanın rüsumsuz bazarına daxil olmasına yeniden baxmasına getirip çıxara biləcək. Fikir ayrılığının həlli üçün bizimle işleyecek deyə Gerish əlavə edib bəyanata həm İçinin qeyd olunur ki, Türkiye Amerika'dan ithalata 1,78 milyard dollar məbləğində əlavə tariflər tətbiq edib.